Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radar lokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 22 sentyabr saat 10:30 radələrində Respublikanın qərb ərazilərinin bəzi yerlərində zəif buludluluq istisna olmaqla əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.